anadan olandan uşaqlar maşın görəndə belə deyək, başqa bir oyuncaq görəndə bunların ancaq topuydu oyuncaqları. Məşqdə də əslər real həyatda da uyğunluq var. Yəni necə varsa əsl həyatda da, yəni şəxsi həyatımızda məşqdə də həmişə eyni olurdu. Nəzarətlərindən qalmırdı, mehriban idi, amma lazım olduğu vaxtda həm bizə qarşı, həm komanda rəqibimiz komandasında sərt olmaq da bacarıb. Bir çox futbolçular var ki, çox sabahlı, çox kitab oxuyurlar. Məsələn, Coşkunla Kərim bugünkü danışığında sabah gördünüz mü? Varmı ziyalılıq? Var məncə. Mən də özümü qoyuram qırağa. Həqiqətən futbolçuların belə deyək ki, ürəyi, açıqlığı, həyatı başa düşməsi, onların öz dünyası olur. Sadəcə o dünyaya girmək lazım, o dünyanı hiss eləmək lazımdır. Mən 9-cu sinifə qədər əlaçı olmuşam, 5-ci, 6-cı sinifdə məktəbdən qaçmağa başlayırdım. Amma yəni mən də Kərim kimi ən azından ingilis dilini bilirəm, öz dərdimi başa sala bilirəm. Mən Kərim dediyi kimi də dünyanın bir çox ölkələrində olmuşam. Kərim başqadır, Coşkun başqadır. Bununla bizim çox davamız olacaqdı. Yəni, bunu məşqlərdən qoxlayacaqdım. Ya bu mən deyənə düşəcəkdir, ya mən bu deyənə düşəcəkdir. Qəlbə hissi, yəni bir o qədər məsuliyyətli bir hissi. Çünki məşqlə bir komandara baş məhətçindir, amma məşqdən sonra artıq evdə, yəni artıq biz ata, oğul kimi münasibətimiz var. Şükürlər olsun ki, 2 il yarım ərzində bir yerdə işlədik. Yəni, mən elə düşünürəm ki, bir narahatçılıq olmadı mən barədə. Bu sənə elə gəlir. Kərim çox qənaətçi, Kərim hər bir şeyin yerini bilən. Coşkun deməzdim qənaətçi deyə, sadəcə hələlik o ritmi tuta bilməyib. Məktəb dövründən başlayandan bəri ən əsası məktəb dövründə olur. Yəni, mən kimin oğluyam, mənə qarşı ehtiyatda olum, ağıllı olum, uşaq deyinə, məşəhəni dinləyəm, nə oğluyam. Yəni, müəyyət çox yerdə, bu yaşıma kimi də, nə baxsa, harbisa, nəyəsə işim düşsə, İlk mənə tanıyacaqları yer, Coşkun Dinliyev yox, Şahin Dinliyevin oğlu olmalıdır, bu da mənə sərf bilir. Şəxsiyyət vəzifəsini verirsən, baxırlar, baxan kimi görürlər ki, məsələn, Dinliyev Kərim, Şahin Ahmet, Şahin mənim oğlusuz. Bu artıq avtomatikdə böyük bir üstünlüyü gətirir. Hörməti Azərbaycanda hər yerində var. Çox yerdə gətirir, məsələn, qaylar saxlayanda, orada, artıq bir işimiz düşəndə sənə təqdim edən kimi sırası tanınır. Çox sağ olsun, bu arada. Bunlardan çox nəvələri görmək istəyirəm. Məhərdən olur ki, otururam maşına, gedirəm buradan Löşbatan obrisi nəvənin dalınca. Həqiqətən, hərdən babalar, nənələr nəvədən danışırdı. Mən o söhbətdən çəkilirəm qırağa. İçimdə şey var da, yəni ki, doğru da mən az-az görürəm. Nəvələr görmək üçün istəyərdim bir yerdə olar. Qardaşımla bir yerdə bir komandada başqa komandalara, başqa rəqiblərə qarşı çiyin-çiyinə mübarizə aparmaq istəyim idi. O səbirinə mən pis olaram əzun. Onun bir yaxşı bir hərəkət edəndə onu dəstəkləmək daha xoşdur bu arədə. Uşaqlıqdan bəri Qalatasaray dəlisiyəm, Qalatasaray sevdalısıyəm. Yəni orada oynamaqlar, mən Real Madriddə oynamaqdan daha üstün sayıram. Fənərbaçan hər oyundan izləmək, yəni bütün məlumatlar almaq uşaqlıqdan bəri birbirimizə qarşı belə bu barədə. Futbolçu bu gün həmişə hərəkətdə olmalıdır, həmişə işdə olmalıdır, oynamalıdır. Yəni, bir gün futbolçu oynamırsa, sabah nəinki Qarabağ, o birisi komanda lazım olacaq. Mən elə gəlir ki, vaxtında atdığı bir addımı idi və mən əgər dəstəkləmişəm, deməli, razıyam onun addımı ilə. Təcrübəli məşqçi və ya təcrübəli insan. Təcrübəli məşqçi ağıllı, savadlı məşqçi demək deyil. Təcrübəli məşqçi, yəni gördükləri artıq bu başına gələn hadisələrdən özü çıxarda bilmir, ancaq yanındakılara deyir ki, tutalım, bunu sən eləməlisən. Birinci bir-birimizə qarşı oynayanda şu anlıqdan bəri o obrisi komandadır, mən bu obrisi komandadır. Əmim oğlu bizi hakimliyə edirdi, atam tribuna. Bizim üçün daha maraqlıydı, daha pəmbərlər. Belə o qabaq-qabağa gəlmişik oyunda, Qarabağ Kəpəz oyununda. İstəyərək vurmuşam, onu bilə-bilə vurmuşam ki, zırnatmaq məqsədi ilə. Kərim, məsəl üçün, terikdə neçə günlərin az qalıb, bilməyə. Yəni, bu Coşkun, belə deyək ki, harada Türkiyəyə gedib, qayıtmağa biletin pulunu itirib və ya qalmayıb, az qalıb, necə gəlib, Gəncədən gəlib, Bakıya gəlib. Bu, balaca bir epizodlardan, amma bu epizodlar bizim həyatımızda çoxdur.